İyulun 24-də saat 22 radələrində plana uyğun olaraq gecə vaxtı təlim məşq uçuşları keçirən hərbi hava qüvvələrinin MiG-29 təyyarəsi ilə qəflətən rabitə əlaqəsi kəsilib və aviasiya vasitəsi radarlardan itib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. İlkin ehtimala görə aviasiya qəzası nəticəsində hərbi təyyarə Xəzər dənizinə düşüb. Pilotun axtarışı və xilas edilməsi üçün təxirə salınmaz tədbirlər həyata keçirilir. Müdafiə Nazirliyinin tapşırığına əsasən yaradılan komissiya qəzanın səbəblərinin araşdırılmasına başlayıb. Azərbaycan Hərbi Hava Qüvvələrinin MiG-29 təyyarəsinin qəzaya uğraması ilə bağlı cinayət işi başlanılıb. Hərbi Prokurorluğu mətbuat xidmətindən bildirilib ki, hadisə ilə bağlı qurumun təcrübəli və peşəkar işçilərindən ibarət istintaq qrupu yaradılıb və təxirə salınmaz zəruri istintaq hərəkətləri həyata keçirməyə başlanılıb. Hazırda ibtidai araşdırma intensiv davam etdirilir. Hadisə yeri müəyyən olunaraq baxış keçirilməsi, iş üçün əhəmiyyət kəsb edən predmetlərin götürülməsi, hadisə şahidlərinin dairəsi müəyyən edilərək onların dindirilməsi, müvafiq ekspertizaların keçirilməsi və eləcə də digər zəruri istintaq hərəkətlərinin icrası təmin edilməklə qanunvericinin tələblərinə uyğun olaraq bütün tədbirlər görüləcək. Hərbi prokurorluğun rəhbərliyi də istintaq qrupu ilə birlikdə hadisə yerinə gedib.